Hər vaxtınız xeyir olsun, hörmətli kanalımızın izləyiciləri. Bugün kanalımızın qonağı Gürcüstanda siyasi mühacir həyatı yaşayan Daşqın Ağalarlıdır. Daşqın bəy, salamlayıram sizi. Daşqın bəy, ilk sualımız belə olacaq. Yəni artıq bir neçə ildir ki, Gürcüstandasınız. Bu ilin 12 iyun tarixində belə bir məsələ qaldırılmış ki, sizi Gürcüstan hökuməti Azərbaycana verməlidir. Bununla bağlı müzakirələr gedirdi. Biz həmin zaman Azərbaycandaydıq. Yəni jurnalistlər arasında da bu tarix yaxınlaşdıqca biz gözləyirdik ki, sizi qaytarılma ehtimalı var. Nə olacaq? Belə müzakirələr gedirdi öz aramızda da. Nə baş verdi və hazırki sizin durumunuz necədir? Əvvəla onu deyim ki, məsələ 12 iyundan çox-çox qabaq başlayıb. Mart ayının 21-də Gürcüstan Apellyasiya Məhkəməsi ondan öncə Tiflis Şəhər Məhkəməsi tərəfindən mənə verilmiş sığınacaq qərarını ləğv etdi və Gürcüstan Qaçqınlar Nazirliyinin iddiasını təmin etdi. Və Gürcüstan qanunvericiliyinə görə bundan sonra mənim Gürcüstanda bir ay, yəni həmin qərarı əlimə alandan sonra bir ay legal yaşama hüququm var. Buna baxmayaraq qərar mənə təqdim olunandan sonra mənim pasportum qaytarılmadı və bildiyiniz ki, mən burada həm də övladımla yaşayıram, onun isə ümumiyyətlə çıxış sənədləri yoxdur. Və mənim pasportum qaytarılmadıqca məsələ biraz həyəcanlı dozaya yaxınlaşdı. Yəni səbəb nədir? Əgər Gürcüstan mənim burada yaşamağımı istəmirsə və mənim oturumumu ləğv eləyibsə, onda mənim pasportum qaytarılmalıdır ki, mən şərait yaradılsın, mən bu ölkədən çıxım. Mənim oturum qərarımın ləğv olunmasına baxmayaraq pasportum qaytarılmadı. Nəhayət may ayının 10-da mənim pasportumun məhkəmənin qərarını mənə qaytardılar, üzr istəyirəm, mənə verdilər və ondan sonra mənim bir ay legal müddətim davam etməyə başladı. Ondan da bir neçə gün qabaq Azərbaycanın artıq rəsmi saytları, hökumət yönlü saytlar, muzlu saytlar Gürcüstanda yaşayan bizim müxalif diasporanın əleyhinə çox ciddi, qaralayıcı, yalan, böhtan dolu yazılar dərc edirdilər. Bu yazılan hədəflərindən artıq həmin dönəm üçün həbs olunan olmasa belə artıq mənim qanunsuz Gürcüstanda yaşama durumum süni şəkildə yaradılmağa başladı və deportasiya təhlükəsi reallaşmağa başladı ki, bu barədə də dostlar başda Əfqan bəy olmaqla həyəcan təbliğ çalmağa başladılar, dünya ictimaiyyətinə müraciət elədilər, hüquq müdafiə təşkilatlarına müraciət elədilər və məsələyə müdaxilələr də gecikmədi təbii ki. Amma birdən-birə bilinirsiniz ki, may ayının 21-də Fərman Ceyranlı həbs olundu. May ayının 26-sında Gürcüstan Azərbaycana gedərkən sərhəddə Gözəl Bayramlı həbs olundu və bu biraz da durumu gərginləşdirdi və bizə məlumat gəldi ki, artıq Əfqan bəyin özü də ciddi təhdid altındadır. Hər dəqiqə hər şey baş verə bilər. Bizə məlumat verildi ki, Gürcüstan Azərbaycanla Azərbaycan arasında yeni neft qaz müqaviləsindən sonra rəsmiyyətdə olmayanda müqavilələr var, danışıqlar var, müəyyən razılaşmalar var ki, bu razılaşmaların biri də Gürcüstanda Azərbaycan müxalifətini Tiflisdən təmizləməkdir. Azərbaycan Gürcüstandan müxalif seçdirmək istəmir. Və gündəmdə mənim deportasiya durumum olarkən ki, bu təhlükə hər gün yaxınlaşırdı, vaxt getdikcə pasportum təbii ki, yenə qaytarılmırdı. Mənim vəkillərim də bu barədə artıq həyəcan təbliğ çalmağa başladılar, Dünya İnsan Haqlar Örgütü, Azadlıq Ev Təşkilatı və s. Və birdən-birə 29 mayda axşam bizdən ayrılıb evə gedərkən yoldan Əfqan bəy oğurlandı. Ayın 30-u axşam üstü bildik ki, artıq Əfqan bəy Bakıdadır, yəni oğurlanma faktı təsdiq olub. Biz Əfqan bəyin oğurlanıb harcısa gizlənildiyini düşünürdük, amma əksi baş verdi, Əfqan bəy artıq Azərbaycanda idi, Bakıda idi və bu çox şok bir xəbər oldu və çox böyük bir rezonans doğuran bir xəbər oldu. Həmin günü Əfqan bəyin oğurlandığının və Bakıya aparıldığının bilildiyi gün biz təbii polisdə idik şikayətimizə sən ifadə verməyə. Orada məni ayırdılar, bir növ deportasiya olunanlar üçün bloka keçirdilər. Amma axşam durum vəziyyət dəyişdi, artıq Gürcüstanın bildiyiniz kimi vətəndaş cəmiyyəti, Gürcüstanın mediyası, televiziya, internet saytları, qəzetləri və insan haqları təşkilatları hamısı ayağa qalxmışdı və bu bir növ həmin dönəmdə mənim oradan sərbəst buraxılmağımı da saxlayan səbəblərdən biri oldu və o gündən sonra tədricən Əfqan Muxtarlının qaçırılması o qədər böyük rezonans doğurdu ki, həm də bu son illərdə, ümumiyyətlə son 20-30 ildə mənim rastlamadığım, nəinki
deyək ki, Gürcistandan Azərbaycana. Ümumiyyətlə, regionda, coğrafiyamızda rastlaşmadığım bir cinayət idi. Və bu durum biraz vəziyyəti dəyişdirdi. Mənim də durumum avtomatik olaraq daha da çox gündəliyə gəldi. İstər Azərbaycanın hüquq müdafiəçiləri və dostlar, istər Gürcistanınkilər və dünya hüquq müdafiəçiləri bu məsələni çox qabartmağa başladılar. Və nəhayət ayın 8-də mənim pasportum qaytarıldı. Ayın 12-sində məhz, bayaq siz 12-sində dediniz, ayın 12-sində mənim deportasiya olunmamağım haqqında Gürcistan Daxişlər Nazirinin qərarı mənə bildirildi. Mənə və vəkillərimə bildirildi ki, artıq deportasiya olunmayacaqsınız, siz müvəqqəti ID kartla, yəni müvəqqəti oturumla təmin olunacaqsınız. İndi hal-hazırda sizin vəziyyətiniz necədir? Sizin ümumiyyətlə nəinki, sizin burada sizin kimi çoxlu sayda bizi bildiyimizə qədər Azərbaycanlılar var, Bakıdan gələnlər, müxtəlif Azərbaycan müxtəlif yerlərindən gələnlər. Sizin və onların vəziyyəti nədir? Yəni təhlükə varmı? Yəni oğurlanmaq təhlükəsi və yaxud da Gürcistan hökumətindən sizə təzyiqlər varmı? Bu mövzuna istəyir deyirsiniz. Deməli məsələn ayın 1 iyunla qədərki dövrlə, bir gündən sonraki dövrə baxanda, indi hal-hazırda vəziyyət sakit kimi qiymətləndirilə bilər. Təbii bu sakitliyi nə qədər sürəcək, bunu biz bilmirik. Ondan qabaq bizim bura gələn mühacirlərimizdən rəsmi sığınacaq istəyənlər də olmuşdu. Hətta qanuni fəaliyyətdə olduğuna görə ID kart denən bir oturum kartını almaq üçün müraciət edənlər də olmuşdu Əfqan bəyin ailəsi timsalında. Bir çox adamlar bu barədə müraciət eləmişdilər. İndiyə qədər o müraciətlərdən yalnız biri təsdiq olundu. Ayın 20, mart ayının 20-sində Vidadə İskəndərova sığınacaq verildi Gürcistan Qaçqın Nazirliyinin qərarı ilə. Başqa heç kim heç bir şeylə təmin olunmağa təmin olunmurdu və Leyla Mustafayevanın və Əfqan Muxtarlının müraciətlərinə siz Gürcistan üçün təhlükəli əməllərlə məşğulsunuz. Mənə Gürcistanın deməli təhlükəsizliyinə təhdid və eyni maddə təxminən başqa dostlarının bir çoxuna da bildirilmişdi və biz bu 29 mart hadisəsinə qədər hər an bir gərginlik içində, hər an hansısa bir təhlükənin baş verəcəyini gözləyə gözə yaşamışıq. Amma bayaq bildirdiyim kimi Əfqanın oğurlanmasından sonraki yaranmış gərgin vəziyyət biraz durumu dəyişdi. Təbii ki, Gürcistan da başa düşdü ki, Azərbaycan tərəfindən aldadılıb yanlış məlumatlarla. Səssizlik olacaq, narahatçılıq heç bir əsas yoxdur və s. Və Avropadan gələn təpkilər, özəlliklə Avropa Parlamentin məlum rezolüsiyasından sonra, qətnaməsindən sonra yaranmış vəziyyət biraz Gürcistandakı durumu sakitləşdirmiş, durum sakit kimi görünür. Bundan sonra nə olacaq bilmirəm, bu müqavilələr yenidən qüvvəyə minəcək, minməyəcək, onu da bilmirəm, Peyğəmbər eləmək istəmirəm. Amma təəssüflər olsun ki, indi bu məsələni biz sabah dəqiqləşdirəcəyik bir daha. Bu son günlər ilə Əfqan bəyin ailəsinə qarşı Leyla xanım iştirakı ilə bir Leyla xanıma qarşı daha doğrusu bir həyəcanlı hadisə baş vermişdi. Bir lap bu yaxınlarda və Gürcistan hüquq mühafizə qurumlarına bunu araşdırmaq üçün müraciət olunmuşdu, rəsmi müraciət olunmuşdu. Amma müraciət artıq bir həftədir ki, müraciətə cavab verilmir. Bu barədə sabah mətbuat konfransı olacaq. Bu barədə daha geniş məlumatı yəqin ki, oradan ala bilərsiniz. Hesab eləyirəm ki, bu dəqiqə heç bir ciddi təhdid altında yaşamır. Amma ümumi vəziyyətin fonunda bu təhdid həmişə var. Sabah da ola bilər, bugün də ola bilər. Həm də mən bunu niyə görə deyirəm, bu təhdid həmişə var. Çünki son vaxtlar baş verən hadisələr hər biri bir sakitlik fonunda baş verib. Yəni, birdən-birə heç nə yoxcan fərman ceyranlı həbs olunub. Birdən-birə yenə üstündən bir neçə gün keçib, yenə bir sakitləşdirmə gözlənilərkən Gürcistana gedəndə Gözəl Bayramlı həbs olunub və bildirildiyi kimi Gözəl Bayramlı bütün Gürcistanda olduğu müddətdə, 2 gün müddətində davamlı şəkildə izlənilib. Sonra ayın 28-29-u heç bir şey gözləmək, ona qədər həmişə izlənən bizlər heç bir izləmə hiss etməmişik və birdən-birə Əfqan Muxtarlı oğurlanıb. Həmin günü saat 5-də Rəhim Şaliyevlə görüşüb Əfqan bəy, saat zəngləşib görüşmək üçün, saat 6-nın yarısında mən gəlmişəm. Saat 7-də Əfqan bəyən ayrılmışıq, heç bir izləmə hiss etməmişik, o günə qədərki hallardan fərqli olaraq. Amma birdən-birə gecə ilə Əfqan Gürcistandan oğurlandı. Yəni, hər bir sakitlikdən sonra sanki bir nəsə baş verəcək qorxusu da hər zaman var. Amma Gürcistan cəmiyyəti indi daha oyaqdır, daha çevikdir, çünki baş vermiş hadisələr birdən-birə cəmiyyətdə də bir özünü qoruma istindir ki, baş qaldırıb. Çünki Gürcistan cəmiyyətinə və
vətəndaş cəmiyyətinə və xalqına bu hadisə çox pis təsir edib. Bir növ qonağın oğurlanması faktı kimi çox pis təsir edib və bu məsələ indiyə qədər gündəmdə qalır. Məsələ gündəmdəykən üstünə ikinci bir ağır hadisəni hesab edirəm ki, törətmək biraz çox çətin ola bilərdi. Amma təkrar edirəm, bu nə qədər davam edəcək? Biz bunu bilmirik. Daşqın bəy, qeyd etdiniz ki, izlənməyinizi hiss edirdiniz siz, Əfqan bəy və digərlər. Bu izlənməni kimlər həyata keçirir? Yəni, bu sezə bilirdinizmi? Bunlar Azərbaycanlıdır, Gürcüstanlıdır, bunlar kimlər idi? Bizi izləyənlər, yaxın təmasda olub izləyənlər, yaxın, həmişə yaxınlığımızda olanlar istisnasız olaraq Azərbaycanlılar olublar. Bunlar xüsusi xidmət olan əməkdaşlarıydımı, Sokar Gürcüstanın əməkdaşlarıydımı, onun tərkiz xidməti əməkdaşlarıydımı, səfirli nəzarətində olan əməkdaşlarıydımı bilmirəm. Çünki bu adamlar özlərini olduqca yaxın göstərmələrinə baxmayaraq biraz da profesional aparırlar. Onlar şəkillərini çəkmək çətin olurdu. Onlar elə bir hiss edirdilər ki, bəlkə də 3-3-4-4 ona görə olurdular ki, hərə bir tərəfə nəzarət eləsin ki, onların şəkil çəkilməsi mümkün olmasın. Görünür, biz də artıq bunlara o qədər öyrəşmişdik ki, çox ciddi baxmırdıq ki, izləyirlər, izləyirlər də biz nəyə məşğulluq ki, şəffaf həyat yaşayırıq da burada. Yəni, elə bir çəkinəcəyimiz bir hadisələr yoxdur ki, bizdən nəyəsə öyrənib hadisə versinlər. Bu mənada, axır vaxtlar bir növ dostlaşmışdıq o xəstəliyi ilə barışan kimi, xəstəliyi ilə dostlaşan kimi, biz də bu xəfiyyələrlə artıq barışmışdıq. Hərçənd ki, biz bunları Azərbaycan dövlətinin marağına xidmət edən bir hal kimi heç vaxt qiymətləndirməmişik. Bu, əksinə, Azərbaycan dövlətinin və dövlətçiliyinin başına aşağı salan faktlardır. Susunlar qonşu ölkədə müxalifləri günün-gün otasağı başlasını izləməyə, təhqir etməyə və s. Ona baxmayaraq artıq yenə deyirəm, biz bunlara biraz öyrəşmişdik. Bunlar Azərbaycan, Azərbaycanlılardır istisnası olaraq və bəziləri yerli Azərbaycanlılar idi. Danışıqdan, şivədən bilinirdi. Bəziləri isə Azərbaycanın mərkəz hissəsindən bura gəlmələri idi. Onlar da danışıqları, Bakı şivəsi, Bakıya yaxın ərazilərin şivəsi o dəqiq hiss olunurdu. Yəni, sizdən söhbət də gəlib, sizə nəsə deyirdilər, yoxsa ki, sadəcə kənardan izləyirdilər? Yox, bizə söhbət eləmirdilər. Əvvəlcə uzaqdan müşahidə apara-apara, biri yaxınlaşırdı, biri uzaqda dururdu. Əslində müəyyən edirlər ki, biz kimlər daha tez-tez görüşür. Sonra yaxınlaşırdılar oturduğumuz yerlərə, bir-birinə söhbət edirlər. Bir neçə dəfə hətta bir-birinə söhbət adı altında bizi təhqir edirlər. Amma onlar bir-birinə baxırlar da. Yəni, bizi belə bir növ provokasiya çəkmək cəhdləri də olub bir neçə dəfə. Özəlliklə mart ayından sonra bu xəfiyyələr həddən ziyadə çoxalmışdılar. Demək olar ki, istisnasız bizləri və bizimlə görüşənləri ardıcıl surətdə izləyirdilər. Hansısa bir yerə bir tədbir vasitə münasibəti ilə, ya bir ad gün münasibəti ilə hansısa bir kafeyə, restorana gedirsəydik, mütləq izləmə hiss edirdik. Hətta o qədər cobud izləmələr vardı ki, bir dəfə bir restoranın sahibi bunlardan şübhələnib və hərəkətlərindən, davranışından şübhələnib, onların şəklini də çəkib ötürmüşdü. Ki, yəni, bu adamlar siz izləyirlər, sizlə maraqlanırlar. Yəni, bax, bu qədər cobud şəkildə, bu qədər yaxın təmasda izləmələr gedirdi. Elə bil ki, bunlara burada gözünüzə qaşın ver deyən yoxdur. Yerli və daha professional xüsusi xidmət orqanları onlara şərait yaradırdılar, meydan verirdilər. Bəs siz bununla bağlı, məsələn, izlənirsiniz, bu da qeyrə bağlıdır. Gürcüstan hüquq mühafizə orqanlarında əvvəlcə Günlük Kazımovanın ailəsi, sonra mənim vəkillərimin rəsmi münasibəti, müraciəti, Əfqan bəyin bir neçə müraciəti Gürcüstan hüquq mühafizə orqanlarında hələ də araşdırılır. Düzdür, şişitmələr də ola bilər, bəzən şübhələr də ola bilər. İstisna eləmirəm. Hansısa bir məsələni biz şübhəli şəkildə şübhələnə bilərdik. Amma elə gerçək faktlar var ki, bunlar, bayaq dediyim kimi, elə gerçək faktlar var ki, bunlar artıq gizlənləsi şeylər deyildi, şübhələnləsi şeylər deyildi, bunlar real hərəkətləri idi. Şəkillər göndərilib onlara, onların hərəkətləri göndərilib. Olan zənglərin nömrələri və zəng edən adamın kimliyi barədə rəsmi strukturlara müraciət olunub. Bəzən belə provokasiyon zənglər çox təəssüf olsun ki, Gürcüstanın rəsmi strukturlar tərəfindən də, onların təmsilçilər tərəfindən də olub. Və bu barədə rəsmi müraciətlər olub və bu barədə mətbuat konferansları da olub. Deməli, Daşqın bəy, Əfqan Muxtarlı həbs olunandan sonra Gürcüstanın prezidenti ilə onun ailəsi görüşüb, yoldaşı görüşüb. Bu yaxınlarda da siz də görüşdünüz. Yəni, bilmək istəyərdik, nə müzakirə elədiniz həmin görüşdə? Əfqan bəyin ailəsi ilə görüşdə mən də iştirak elədim. Bu görüş bir dəfə baş verib.
Birinci hadisə törənən gün bəlli olandan sonra Gürcüstanın bütün rəsmi strukturlarında prezident institutu və prezident şəxsən yeganə adam idi ki, məsələlərə daha obyektiv və daha ciddi qiymət verməyə başladı. Azərbaycan rəsmilərinin dilindən danışmağa başlamadı. Prezident bunu suverenliyə qəsd kimi qiymətləndirir ki, bu çox yüksək qiymətdir. Bu prinsip oğurluğun etirafıdır. Azərbaycan oğurluq hadisəsinin, o baş vermiş oğurluq hadisəsinin etirafıdır. Sonra prezident ardıcıl surətdə məlumatlar böyüdü, çoxaldıqca təbii ki, prezidentinlə müxtəlif bizimlə görüşənə qədər bir neçə dəfə bəyanatlar olmuşdu. Ondan sonra Avropa Parlamentinin rezolüsiyasında prezident daha sağlam qiymət vermişdi, etiraf eləmişdi ki, bizdə istintaq ola bilər ki, düzgün istiqamətdə getmir, Gürcüstan çalışmalıdır ki, bu prosesdə reputasiyasına dəymiş zərbəni aradan qaldırsın. Suverenlik Gürcüstanın əsas siyasi kursudur. Demokratiya və qanunçuluqla sədaqət Gürcüstanın əsas siyasi kursudur. Gürcüstan Avropa Birliyini, Avropa ailəsinə ciddiyə yaxınlaşmaq istəyir və bu yolda baş vermiş hadisə çox ciddi təhdid və təhlükədir. Bu aradan qalxmalıdır. Prezident bu qədər açıq bəyanat vermişdi. Və təbii ki, biz də ona eyni zamanda, yəni tutduğu ardıcıl mövqeyə görə bir təşəkkür etmək istəyirdik. Ona görə bizə təklif olunmuş ayın 10-unun radələri, 9-unda Leyla xanıma təklif olunmuş görüş Leyla xanımın səfərinə əlaqədar təxirə salınmışdı. Leyla xanım səfərdən qayıdandan sonra görüşə hazır olduğumuzu bildirdi və prezident dərhal bizi qəbul, səhər günü ilə bizi qəbullədi. Prezident çox ciddi şəkildə bildiklərini anlattı və bilmədiklərini soruşdu. Çox saylı suallar verdi məsələnin mahiyyəti üzrə. Ondan sonra bizim onun vermədiyi, amma bizim sual vermədi və bizim bildiyimiz başqa aspektlərlə maraqlandı. Geniş şəkildə ilk gündən baş vermiş hadisələri, şübhələrimizi, Əfqan bəyin artıq ifadələrindən bəlli olan məsələləri prezidentin diqqətinə çatdırdıq və görüşdən sonra prezidentin mətbuat xidmətdə yenə çox olduqca konstruktiv bir bəyanat yaydı və oğurlu faktını praktik olaraq təsdiqlədi. Və prezidentlə görüşdən sonra da görüşdən sonra da bizim üçün önəmli olan buydu ki, Gürcüstana çox mühüm bir dövlət adamı, Gürcüstanın rəsmən başçısı bu məsələdə bizim yanımızdadır, həqiqətin yanındadır, qanunun yanındadır, qanunçuluğun yanındadır və bu bizə təbii ki, güc verirdi və buna görə təkrar-təkrar prezidentə minnətdarlığımızı bildirmişik və bildiririk. Olduz Aşkın bəy, müsahibənizə görə söz minnətdarlığımızı bildiririk. Çox təşəkkür edirəm, mən də sizə uğurlar arzulayıram.